Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Putin'in növbəti seçkilərdə iştirak edib etməməsi ilə bağlı rəsmi açıqlama edilib. Rusiya Prezidenti Vladimir Putin və onun administrasiyası cari işlərlə məşğuldur. Dövlət başçısının seçki kampaniyası hələ başlamayıb. Oxu24.com xəbər verir ki, bunu Rusiya Federasiyası Prezidentinin mətbuat katibi Dmitri Peskov jurnalistlərə bildirib. Hələ tezdir, kampaniya hələ başlamayıb. Kremlində çoxlu cari işlər var. Prezidentin çox fəal grafiki və gərgin gündəliyi var. Putin'in 2024-cü il seçkilərində iştirak etmək qərarına gəlib-gəlməməsi ilə bağlı suala Peskov belə cavab verib. Prezident iş grafiki çərçivəsində işə davam edərkən bu mövzuda heç bir açıqlama verməyib.